Hörmətli izləyicilər, Sabunçu rayonu Maşlar qəsəbəsində 187 nömrəli məktəbin yaxınlığında, Oba marketin qarşısında gördüyünüz kimi 2 sotda, 3 otaq, 1 mətbəx, 100 kvadrat gözəl bir belə evimiz satışa çıxıb. Hal-hazırda evdə işlər gedir. Həyətinə tabeti döşəniləcək, evlərin bütün işləri görülüb, tam təhvil veriləcək. Evimiz yerdən kürsülüdür. Sənədlər paket kupça, ipotekaya yararlı. Qapısına kimi asfalt. Marşrutdan 15 metr məsafədə. Bax, keçək evin içərisini sizə göstərəcəm. Yenə bax dediyim kimi evdə azca işlər qalıb. Yəni evdə otaqlar istipolla təchiz olunacaq. Bütün evlərin aboyu vurulacaq otaqların. Bütün buradakı, yəni gördüyünüz kimi Avropa qapıları qoyulacaq. Burada mətbəx mebeli, burada mətbəx olacaq. Burada iki yataq otağı, burada isə belə bir böyük, gözəl qonaq otağı. Yenə sizin nəzərinizə çatdırım. Yəni bu işlərin hamısı tamamlanıb təhvil veriləcək. Bax gördüyünüz kimi istipolun xəttlərinə kimi. Burada isə sanitar qovşaqdır. Bu evimizin qiyməti 75 min manat deyilir. Paket kupçadır, ipotekaya da yararlıdır. Yəni evdə də azca işlər qalıb. Onlar da hamısı, hər biri tam təhvil, tam təmirli olunub veriləcək. Əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Əlaqə saxlaya bilərsiniz bu ev kimə maraqlıdırsa. Yəni kəndə yaxın, mərkəzə yaxın belə bir ev yoxdur.